Kibir idman üzrə yarışlar təşkil edən Gaming League Azərbaycan ilk transferini rəsmiləşdirib. Gaming League Azərbaycanın yetirməsi Cavid Qurbanov 25 min manat qarşılığında GMT eSport Guardian of the Maiden Tower, yəni Qız Qalasının keşikçiləri komandası ilə rəsmi müqavilə imzalayıb. Qeyd edək ki, Cavid Qurbanovun transfer olduğu Guardians of the Maiden Tower Azərbaycanın ilk kiber idman komandasıdır. Hazırda dünya reytinqində 18, MDB ölkələri arasında isə 3-cü yerdədir.